Ümumdünya Səhiyyə Təşkilatı saxta dərmanlarla bağlı xəbərdarlıq etdi. Həkim resepti olmadan internetdən dərman almayın. Ümumdünya Səhiyyə Təşkilatı bəzi ölkələrdə ikinci tip şəkərli diabet və piylənmənin müalicəsində istifadə olunan dərmanlar növü saxtalaşdırılmış semaglutidlərə dair tibbi məsul xəbərdarlığı edib. Xəbərdarlıq 2023-cü ildən Braziliyada, Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığında və Amerika Birləşmiş Ştatlarında aşkar edilmişdir. Semaglutid sinif dərman preparatlarının xüsusilə Ozempic markalı 3 saxta partiyasına aiddir. Üst səhiyyə işçilərinə, tənzimləyici orqanlara və ictimaiyyətə bu saxtalaşdırılmış dərman partiyalarından xəbərdar olmağı tövsiyə edir deyə Üstün Əsas Dərmanlar və Sağlamlıq Məhsulları üzrə baş direktorunun köməkçisi Dr. Yukiko Nakatani bildirib. Özlərini saxtalaşdırılmış dərmanlardan və onların zərərli təsirlərindən qorumaq üçün bu məhsullardan istifadə edən xəstələr lisenziyalı həkimlərin resepti ilə dərman almaq, internetdə tanımadığı və ya yoxlanmamış mənbələrdən dərman almaqdan çəkinə bilər. İnsanlar dərman alarkən həmişə qablaşdırılmalarını və son istifadə tarixlərini yoxlamalı, məhsullardan göstərişlərə uyğun istifadə etməlidir.